Rusiya prezidenti Vladimir Putin Türkiyədə qaz qovşağının yaradılması təklifinin hələ də gündəmdə olduğunu deyib. Əlavə edib ki, Rusiya Türkiyədə qaz satışı üçün elektron platforma yaratmaq istəyir. Bu gündəmdədi. Türkiyəli dostlarımızın bildiyi kimi, biz elektron ticarət platformasının yaradılmasından danışırıq. Biz orada böyük həcmdə qaz saxlamaq fikrində deyilik. Sadəcə Türkiyə belə elektron ticarət platformasını qurmaq üçün əlverişli yerdir. Çünki Türkiyə Avropa üçün tranzit ölkəyə çevrilib və prinsipcə onun tranzit ölkə kimi rolu artmaqdadır.